Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Bu gün sizlərə Masazır qəsəbəsində şəxsi sahibindən satışa çıxmış 2 mərtəbəli həyət evini təqdim edirik, hörmətli izləyicilər. Evimiz ümumi 8 sot torpaqda tikilib, şəxsi özü üçün tikilən evdir. Evin qiymətini videomuzun irəliləyən dəqiqələrində sizin nəzərinizə çatdıracağıq. Ən əsası oldu videomuzun sona qədər izləməyi, kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videolardan xəbərdar olasınız. Dəyərli izləyicilər, qarşı tərəfdə evin həyətinin əlavə burda albamı. Nəzərdə tutulub gördüyünüz kimi gözəl bağ-bağçası var. Hər cür bal verən meyvə ağacları əkilibdir. Evin xarici görünüşüdür və qarşı tərəfdən evin həyətinin giriş darvazasıdır. Gördüyünüz kimi həyətinə 7-8 maşın burada rahat şəkildə yerləşir. Həyətin giriş darvazasıdır. Həyət darvazası da avtomatik putla idarə olunur. Gördüyünüz kimi baxın belə bir həyət yanı yəni sahəsi var, addelinə. Maşın üçün burada parkovka yeridir, gördüyünüz kimi. Və burada da qarşı tərəfdə bağ bağçacısıdır. Dəririzcə burda qaç tərəfdə evin həyətində əlavə ayaq yolusudur. Və burda əldamıdır. 20 kvadratdır burda əldamıdır. Bu da həyat üçün meydandırıdır. Baxın. Gördüyünüz kimi və burda da həyat üçün ayaq yolusudur. Görün baxın. Geniş həyət yanı sahəsi var. Ətrafı da tam olaraq yaşayış məscividir. Marşrut evin lap yaxın bir məsafəsindən keçir. Hörmətli izləcilər, evimizin qiymətini nəzərinizə çatdıraq. Evimiz 180 min manatla satışa çıxıbdır. Real alıcıya da qiymətdə endirim olacaq. Və burada qarşı tərəfdə işıqlama üçün transformator xətti özünə məxsusdur. Bax burada quraşdırılıbdır. Əlavə bir otaqda burada transformator xətti quraşdırılıb. Və burada Gördüyünüz kimi yeraltı basenidir. Evin arxasına, yanına keçmək üçün buradan yol nazarda tutulub. Baxın. Dörd bir tərəfinə də tam rahat şəkildə keçmək mümkündür. Gördüyünüz kimi buradan evin arxasına keçmək üçün yol nazarda tutulub. Bu isə evin növbəti yanı hissəsidir və burada da hörmət sizcilər texniki otağın buradan quraşdırılıbdır. Kombisi fitminutka tapı quraşdırılıb. Gördüyünüz kimi həyətində əlavə kələtka qapısıdır. Həyətin işıqlanması quraşdırılıbdır. Evimizin hündür körsüsü var. Yerləşdiyi ərazı çox gözəl, çox əlverişli bir ərazidə yerləşir. Baxın, belə bir həyət yanı sahəsi var. Həyətin giriş qapısı da avtomatik pulvayla idarə olunub. Yaxınların evimizin xarici görünüşünü yenə də sizə təqdim edirik. Gördüyünüz kimi şəxsi özü üçün tikilən evdir. Dəhlizdəcə. İndisə vaxt itirmədən keçəy evin daxili nəzərlər tanış edək. Buyuruq bizə bir az. Gördüyünüz kimi giriş plakanımız da ağlay daşlar üzlənilibdir. Çox gözəl, çox geniş bir həyət evidir. Baxın. Geniş belə bir holu var dəhlizin. Sol tərəfində burada qarderob üçün yer nəzərə tutulub. Gördüyünüz kimi qarderob budur və sağ tərəfində də aldıq də komisi var. Şəxsi yaşayış üçün istifadə edilmiş yerdir, tikilmişdir. Burda dəhlizin girişindən solda mətbəximizdir, baxın. Geniş belə bir mətbəxi var. Hər bir otağına da günəş şüası tam buradan düşür. Heç bir maneə otaqların qarşısını kəsmir. Və burada hörmətli izləcilər, geniş qonaq otağımızdır. İkinci mərtəbəyə qalxanda pirəkanımızdır. Pirəkanımız meşə materialından yığılıb Burda isə piləkən altında kladovka üçün yerə zərləstulub və hazırda qapısı da var, girişi də buradandır. Və birinci mərtəbəyə məxsus hamam otağımızdır, gördünüz kimi. Aksesuarlar da quraşdırılıbdır. Hamam otağının tavanıdır. Geniş belə bir hamam otağı var. Döşəməsi istipoldan yığılıb. Burda isə birinci mərtəbədə geniş və işıqlı belə bir qonaq otaqdır. Qonaq otağımız 60 kvadratə yaxındır. Ölçüləri kifayət qədər genişdir. Hörmətli izləyicilər, indi isə qalxıb ikinci mərtəbiyə otaqlarla tanış olaq. Plakanımız meşə materialından yığılıb. Evimiz mərtəb arası monolit betondur, tam cüt daşla tikilibdir. Gördüyünüz kimi, ikinci mərtəbədə də geniş belə bir dəhlizi var. Burda qarşı tərəfdə hamam otağıdır və yataq otağımız. Yenə də bir yataq otağı burada yerləşir və burdan qarşı tərəfdən dəhlizin girişindən solda növbəti bir yataq otağı burada yerləşir və balkondur. Yenə də bir yataq otağımız burada yerləşir ilk öncə. Bu yataq otağı ilə səhifə tanış edək. Gördüyünüz kimi çox geniş, işıqlı bir evdir. Çox təzəli satılır, dəyərli izləcilər, yenə dəvin qiymətini nəzərə çaxtıraraq evimiz 180.000 manatdan satışa çıxıb. Burda isə uşaq otağı kimi və iş otağı kimi də istifadə edə bilərsiniz. Burada da geniş belə bir balkondur. Balkonun ölçüsü də kifayət qədər genişdir. Busa bizim növbəti yataq otağımızdır. Görürsünüz kimi, otaqların hər birində də kondisioner var. Evin kombisidir. Hər otaqlar möhkəsəsualdal da quraşdırılıbdı. Və burada isə hamam otağımızdır. İkinci məktəbə məxsus. Baxın. Komor otağının tavanıdır. Bu isə zəmin növbəti yataq otağımızdır. 2-ci mərtəbədə 4 yataq otağı var. Görürüz kimi çox geniş, işıqlı evdir. Hörmətəsizə telefon nömrəmizi xatırladaq: 050 704 98 80. Bəhram Ənaşa gitti. İzlədiyiniz üçün təşəkkür edirik.